إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Bir defa Sumgat'ta birini oturmuşam. Neyse bir daha hadis idi. Ona qatdım dedim ki, o oxuyan adamdı. Doğrudan da samballı idi, ərəb dili. Elhamdülillah, usulzad oxumuşdu. Dedim, sənə elmi cavab istəyirsən, yoxsa loru dillə, cahil yana. Dedi, elmi cavab. Axı ona usul elmi ilə, hədis elmi ilə gətirdiyi hədisə cavab vermişəm ki, hədis uydurmadı. Sırf hədis elmi ilə. Başa düşmür. Axırda cahil yana dedim, başa düşdü. Dedim ki, sən doğrudan da cahil. Fəhmin doğru. Bilsən necə? Laq, deyim, hətta misal sizə aydın olsun ki, nəyi demək istəyirəm. Mənə hədis gətirdik mənə, ərzünlə kitablanma. Sən bu hədisə cavab ver mənə. Ərəbcə belə kopya edib gətirir. Həqiqətən mənə hədis var, yəni kopyada, biləm ki, var. Hədisdə deyilir ki, Əli radiyallahu anhu deyir ki, mən ən böyük sıddıqam, məndən böyük sıddıq yoxdur, yəni Abbakır var, o sıddıq ola bilməz. Və mən insanlar, namaz qılmamış insanlar, müsəlmanlar namaza başlamamışdan, səhv edilməmsə deyir, 9 il qabaq namaza başladım. Yəni insanlardan 9 il qabaq. Bu hədis və hədisin davamında deyir ki, hədisdir. Hədisin arxasında deyir ki, Hakim və İbn Hibban hədisi səhiləşdirib. Deyib ki, hədis səhiləşdirib, bu da əhlüsünlə imamları, alimləri, hədis alimləri. Cavab verir bu hədisə. Heç hədisin mövzunun əlaqəsi yox idi. Biz nəyə qoru oturmuşdur, bu, o hədisi nəyə qoru mənə dəlil gətirdi, ələm də bilmirəm. Qayıtdım, buna mən dedim ki, birinci hədisin bu mövzu adiyyəti yoxdur. İkinci də ki, hədisin cavabı var, çünki bu köhnə amam köhnə xastır. Nə bu hədisi sən özündən icad eləməlisən, nə də ki, mən cavabı özümdən verməyəcəm. Çünki bu hədisi İbn Mutahhar Əl-Hilli, Şia alimi, 7 əsr bundan qabaq Minhacül Kəram kitabında gətirir. İbn Teymiyyə də Minhacül Sünnə adlı kitabında rədd eləyib onu dəlilləri ilə. Sən ondan gətirirsən, mən də İbn Teymiyyə cavabını verəcəm sənə. Heç nə yeni nə sən gətirdin, nə gedir. Yəni təkrar, yəni demək istədiyim odur ki, buna çatdırmaq istəyirəm ki, gətirdiyimiz şeylər var ortada olan söhbətlər. Şeyxül İslam rahmeullah 7 əsr bundan qabaq hamısına cavab verir. Gedib o kitabı oxusunlar və o kitaba cavab yazsınlar. İbn Teymiyyə rahmeullahın əlinə kitab düşür. İbn Mutahhar Əl-Hilli kitab yazır. İbn Mutahhar kimdir? Öz zamanında Şiyən dirəyi. Allama Hilli deyirlər. Allama Hilli. Kitab yazıb, hətta Beyrutda çap olunmuşdu. 90 səhifəli kitab. Minhacül Kəram. İbn Teymiyyə deyir ki, Minhacül Kəram deyir, Minhacül nə demədi? Peşmançılıq. Və 90 səhifəli. Və deyir ki, və tələbələr xahiş edir ki, rəd yaz. 8 ciddi rəd yazır. Hər ciddə 400-500 səhifə. Daha bir şübhəsinə 50 səhifə, bir şübhəsinə 40 səhifə. Buna dedim ki, elmi cavab istəyirsən, yoxsa cahil yana. Elmi cavab bunu dedim ki, dedim, bax, birinci hədis sənədlə uydurmadır. Və başa salmışam, niyə? O da başa salmışam. Və deyim ki, buna cavab verir ki, Hakim və İbn Hibban deyir ki, hədis səhihdir. Deyirəm, bax, Əhlüsünnədə hədis alimləri, yəni bu hədis səhihdir, zəifdir deyən alimlər 3 şeyə bölünür. Mütəşəddid, mu'tədid və mütəsahil. Mütəsahil odur ki, bəzi alimlər olub Əhlüsünnədə hədis elmində, yəni hədisi səhihləşdirmədə bu hədis zəifdir, səhihdir demək. Xüsusən bu hədis səhihdir deməkdə mütəsahil olublar, yəni yüngül olublar. Çox güclü elmlər olmuyub. Bunu biz demirik. Bu hədisə görə demirik. Əhlüsünnətin hədis elmindən xəbər olan hər kəs bunu bilir. Ən öndə gələnlər də kimdir? İbn Hibban və Hakim. Hətta İmam Müslim və qeyrləri, İbn Qeyyim və qeyrləri deyir ki, hədis əhli deyir ki, hətta hədis əhli Hakimin və İbn Hibbanın bir hədisə səhihdir deməsini heç vaxt etimad eləmirlər. Niyə bilirsən? Hakim və İbn Hibbanın metodu bu idi. Onlar baxırdılar, sənəd yerindədir, zəncir zahirən yerindədir və ya tutaq ki, ravilər adildir, hökum verir ki, hədis səhihdir. Kifayət eləmir axı. Bəlkə hədisdə illə var, gizli qüsur, sənəddə və mətində və ya hədisin mətni bəlkə şansdır, onları araşdırmırdı. Ənədir, əhlüsünlə, ittifakla, hədis əhlinin icması ilə bütün ustalar kitablarında var bu. Bu mənim sözüm deyil ki, deyim ki, mən sənə cavab fikirləşdim. Bu dediyim söz 1000 il bundan qabaq yazılmış hədis mustalah kitablarında var.
hadis ehli icma ile ittifakla İbn Hibban ve Hakimi ve sonra orada İbn Huzeyme de var ve adaşım da var İbn Şam. Ve geyirleri onların hadise sahih demeyine ihtimal vermiyorlar. Bu hadise İbn Hibban ve Hakim sahih değil. Ehlisine bu etibarlı değil. Bu ilmi cevabı da ilmi cevabı değil abi. İlmi cevabıdır bu. Hadis, çünkü onun hadis elinden məlumat olsa bunu kabullemedi. Ahırda cahiliyana cevap verdim, kabulledi. Cahiliyana cevap neydi? Cahiliyana cevap ilmi cevabıydı ya. Yani böyle... Loru dildi. Loru dildi. Loru dildi yok. Metinle. Qayıtdım ona bir tane şey dedim. Dedim bak. Senin getirdiğin hadis ki var ha. Mənə dəli getirdiğin hadis. Ali deyir ki, mənim ön böyük sıddıqam. İnsanlar namaz kılmamışdan 9 ildən qabaq namaza başladı. Özünü tərifləyir də. Dedim senin getirdiğin bu hadis, Əlinin bu sözü, bu hadisin metni, hadisin uydurma olduğunun en büyük şahididir. Deyir, nə? Ərəbce göstərdi. Dedim, mənə, özün bu hadisi sahih bilirsən də, etiqat edirsən ki, hadis sahihdir. Və mənə bu cür dəlil getirmişsən. Əlimi qoydum, dedim, bunu mənə izah elə. Hansı yer bilirsiniz? İnsanlar namaza başlamamışdan 9 il qabaq namaz qıldı. Əli neçə yaşında namaza başlayıb? Bunu özünə dedim, neçə yaşında namaza başlayıb? 9-10. Qoy tutaq ki, 10 yaşında namaza başlayıb. Burada iki ehtimal var. Ya Əli 2 yaşında namaza başlayıb. Çünki o namaza başlayanda bir həftə sonra Abubakr da namaz qılırdı, Xadicə də namaz qılırdı. Aydındır? Ya elə çıxır ki, ehtimal. Əli 2 yaşında namaza başlayıb. İttifakla batildir. Ya da elə çıxır ki, yox, Əli 9 yaşında namaza başlayıb. 9 il heç kim namaz qılmayıb əldən başqa. Bu da ittifakla batildir. Dedim ki, sən bir daha buna mənə cavab ver. Vallahi cavab verə bilmədi. Dedim, sənin gətirdiğin hədis var ha. Hədisin mətni, hədisin uydurulma olduğunu şahadətidir. Hədis elmində qayda var. Hədis elmində bu, hətta İbn-i Qeyyimin bu arada kitabı var. Hədis elmində bu qaydadır. Və da İbn-i Qeyyim o kitabı ölümünə 4 il qalmış yazır. Təsəvvür edək ki, o qoca şeyx elm başıq daşır. İbn-i Qeyyim rəhməllaha gəlib sual verirlər. Hədis elmində belə bir qayda varmı ki, şəxs, alim və hədis elmindən başı çıxan hədisin sənədinə baxmadan, hədisin mətnini oxusun və mətindən hiss eləsin və bilsin ki, o hədis uydurmadır. İbn-i Qeyyim dedi ki, var belə qayda, Fəhmin kitabı yazdı. Yəni, hədis elmində var bu qayda ki, hətta mətindən biləsən ki, hədis uydurmadır. Mətnindən bilinir ki, hədis uydurmadır. Sənədini araşdırmağa ehtiyac yoxdur. Üzr istəyirəm, bilən fikrimi tamamlayım. Onun adını bilmirəm kimdir. Fəqət deyirəm ki, eşitsə bu yazıdan, fəqət çatdırım da qoy dinləsin. Gelir sonra ne çatdırır? Gelir cemaata çatdırıb ki, Sumqayıtdadır. Deyəsən adı Əli idi. Deyəsən, bilmirəm dəqiq. Qum tələbəsi idi? Bilmirəm, belə çambaldı idi. Ərəb dili, Sumqayıt əla idi. Köşəsi yerində idi. O da yanında biri gəlib. Bir nəfər mi gəlib? Gelir sonra Sumqayıtda yayıb ki, orada mənim bir mədinə tələbəsi zənglədi ki, dəqiqləşdirsin. Sumqayıtda yayıb ki, bu güvə mənim söhbət eləyib. Onlarda var ki, bağladığım, açdığım zəd belə bir söhbətlər. Və gör, söhbət hara gəldi, çıxdı. Nəsə bilmirəm, qardaş sual verdi, necəsə oldu, Quran tərifindən düşdü söhbət. Vallahi, qayıtda axırda dedi ki, biraz dirəndi, 5-10 dəqiqə. Axırda qayıtda dedi ki, bura bax, alimlərimizdən deməyiblər Quran tərifi olunub. Dəlilləri var da deyiblər. Dedi ki, dəlilləri var da deyiblər. Bu, bunu deyəndə qardaşlar mənə baxdı, hansı ki, həmin qardaşın evində idi söhbət, dedi ki, duraq. Onunla gələn şiyə gedmədi ona və tövbə elədi. Və mənə zənginən qardaşlara deyirəm ki, gedin ona soruşun ki, bu gəldi mənə söhbət elədi, onun dilinə deyəndə astı bağladı. Və ona gələn şiyə tövbə elədi oldu sələfi. Necə oldu bu? O sonra gedib namazda qunut tutublar, tərabi onlar qılmır, Ramazanda işarə zadla, lənətullahi alə əbi zeyd zad belə bir şeylər. Onlar deyir ki, misal üçün, bax, qəbirlərə gedəndə nə məqsədən gedirsiniz? Nə məqsədən gedirsiniz? Deyir, onlar bizim üçün vasitədir. Deyir, məsələn, bu şirk də belə baxın, deyir, yox, deyir, sən deyir, gedib həkimdən istəyən, deyir. Sənin həkimdən deyir, istəməyin deyir, şirkdir. Özə dəlil batildir, o qiyas elədir. Şiə məsələndə qiyas yoxdur, kəs başqa məsələ. Şiə məsələndə qiyas yoxdur, onlara görə qiyas dində ən zəlil əməldir. İbn Teymiyyə rəhməhullah deyir, qiyası qəbul etməmələrinə rəğmən, onlardan çox bu dində qiyas edən görmədim. Məsələn, qəbir öpmək, deyir, qaradaş öpmürsən, anğın atılın əlini öpmürsən, uşağı öpmürsən. Əxi, bu insan ya xəstədir, ya özünü qoyub uşaqlığa,
Ya özünü axmaq sayır, ya da səni. Buna el, yəni məsələn, sən uşağı öpəndə nə niyyətlə öpürsən? Sual, nə niyyətlə öpürsən? Hə, ana atanın əlini öpəndə nə niyyətlə öpürsən? Qəbri tavaf ilə öpəndə nə niyyətlə öpürsən? O hara bu hara? İbadət. Aydın məsələdə, tavaf özü ibadət. O hara bu hara? Qiyas batildir, şiə məsələmində. Ona qədər qiyas eləməsin. Xeyr, söhbət əhl-i beytdən gedmir. Əhl-i beyti biz sevirik. Söhbət ondan gedir ki, bugün Peyğəmbər şəhərində, Mədinədə, Abbaqrın da qəbri sadədir. Peyğəmbərin qəbrinin yanında. Ömərin də. Bütün sahabələrin qəbri eynidir. Hətta Cənnətül Baqidə heç belə bir dənə daş görürsən. Yəni, bu bizdə də belədir. Fəqət biz deyirik ki, sən İslamın, bax, əhli, gedib öz kitablarına müraciət etsinlər. Mən demirəm ki, əhlüsünlə kitablarından götürsünlər. Getsinlər öz kitablarında, açsınlar, bir dənə mənə dəlil gətirsinlər, bir dənə. Bu, yəni öz kitablarında mən nəzərdə tuturam Kuleynin Kitabül Kafi, İstibsar, Mən Ləyəxdurul Fəqir, Vəsailü Şi'a, Təhzib və qeyrləri. Gətirsinlər hədis imamlardan öz sənədləri ilə, öz rical elmləri ilə, hədis elmləri ilə, özləri ilə səhih. Bir hədis gətirsinlər ki, bugün bunlar ki, qəbir ətrafında nələr deyirlər, ha, qəbri hündürləmək, qübbə, zad, bunlar icazəlidir və əhl-i beyt edib. Və ya bugün vasitə deyirsən, ha, əhl-i beytdən bir nəfər, tutaq ki, Həsən öz atasından, Zeynul Abidin Hüseyindən, Muhammed Baqir atasından, Cafer Sadiq Muhammed Baqirdən, Musa Qazma kimsə kimdənsə bunu etsin. Bugün bunların etdiyini bir dəniz gətirə bilməz. Ucun olur, deyil. Yoxdur onların kitablarında. Hətta öz məsəbləri nə səhistirib, öz kitabları ilə. Amma bunun əksini mən onlardan nə qədər istəsən gətirirəm. Bütün hədis kitablarında ittifakla hədislər var. Allah Rasulundan və Əhl-i Beytdən ki, qəbri bir qarışdan artıq qaldırmaq qadağandır. Qəbir üstünə qübbə tikmək qadağandır. Bəli, qəbirin yanında namaz qılmaq qadağandır. Öz kitablarında dolu dədislər. Dolu dədislər. Başa üstün dolu dədislər. Fəqət problem bir səhəm nədir? Bir dənə mən sənə bir şeydir, məsələn. İndi biraz mövzudan sıfıram, fəqət fəhim üçün deyirəm. Bunu yəni tut ki, gör məsələləri necə yanaşırlar bunlar. Yəni dəlilləri necə götürürlər və necə atırlar. Məsələn, risalələrdə azan bölümünə baxıram, azan bölümünə. Deməli, Aliyyən Valiyullah üçüncü şəhadəti yazıb, məsələn, Xomeyninin risaləsiyə Cavad Təbrizi İstani hamısını. Və sonra orada qoyub, ulduz, işarə və altda onu izah edir. Deyir ki, bu üçüncü şəhadət, nam fikir ver, kəlmə deyirəm. Bu üçüncü şəhadət azanın tərkib hissəsindən deyil, savab qazanmaq niyyəti ilə sonradan əlavə edilib. Qardaş, dində, dinə sonradan əlavə edilən şey nədir? Bidət. Sən öz dilinlə deyirsən ki, biz azanı bidət artırmışıq. Bəli düzgün illərə baxmaq. İndi bax. Və məsələn, Əhl-i Beytə hörmətdən danışırlar. Ən böyük raviləri kimdir? Ən güclü raviləri Zurarə İbn-i Əm. Demək olar ki, şiə məzhəbinin hədisləri o ravinin üzərində durur. Rical elminin dirəyidir o. Küsən ravi də onlardan biri odur. Qardaş, rical kitablarından danışıram ha mən. Yəni, məsələn, rical kitabı nədir? Mən bilmək istəyirəm ki, bu ravi necə olur? Hansı ki, Əhl-i Beytdən nə qədər hədislər rəvat edir? Minlərlə. Subhanallah. Cafer Sadiqə sual verir. Deyəsən, ət-təhiyyət var. Və Cafer Sadiq də ət-təhiyyət. Ət-təhiyyəti əhl-i sünnədə olduğu kimi deyir. Və durur məsciddə çox-çox üzr istəyirəm. Cafer Sadiqin səqqalına Zürarə İbn-i Əyun yel buraxır. Və gedir. Bu sizin əhl-i beyti hörmətinizdir. Rical kitabındadır. Ən böyük ravilə, ən şərəfli ravilərdir. Cafer Sadiqin səqqalına yel buraxır. Rical kitabındadır. Əxi, bu belə misallar çoxdur, adam utanır təbii. Elənsiz bir ağrısı şey. Yəni mən demək istəyirəm ki, axı mən demək istəyirəm ki, qardaş, ağzı dillə. Yəni bir sənəcə də axı, Əhl-i Beytə hörmətə çağıran öz kitabında olan şeyləri görsün. Qummi təfsirləyir o ayəni ki, Allah Subhanahu taala ağzı qanatı və ondan da aşağı olan bir şeyi misal çəkməkdən çəkinməz. Ba'u da ağzı qanat. Təfsirləyir ki, Qummi ba'u da ağzı qanat
Muhammed de ondan aşağıda olan Ali. Böyle təfsirdə Allah Resulü elədin ağız qanad. Əhl-i beyti hörmətdir. Ola bilər ki, içsin qəsd odur, niyat. Qəsd nədir? Şimdi ola bilər də. Ağız qanad. Öncə deyəlim mən. Tərif deyə, nə ağız qanad? Yəni, başqa misal yox idi Allah subhanət hala. Muhammed sallallahu aleyhi ve sellemi başqa vəsiflə vəsifləndirsin. Allah subhanət hala Quranda Usvatul Hasənə ən gözəl örnək olaraq vəsifləndirir. Ağız qanad kimi yox. Bəlkə o bir ayəni təfsirləyir ki, sanki milçək də filan kəsdir. Mən nə sağdan oldum? Ümumiyyətlə ki, o səhvlərin dövründə çox həddindən artıq çox şeylər əlavə edildi məsələ. Hətta məsələ formalaşdırsınlar deyə. Onlar gördülər ki, əhl-i sünnə formalaşır. Formalaşdırsınlar deyənə belə şeylər çox əlavə edildi. Bayağı bir sözüm yarımçıq qaldı. Deməli, o Kuveyt şehrində nəyisə danışırdı. Orada bir hədis gətirir. Deyir ki, deməli, üç nəfər yanılmış, ibadət edir. Biri Əli olur, biri Peyğəmbər, biri zövcəsi də. Deyir, Abbas yanılmış, yanına bir ərəb gəlir, deyir, onlar kimdir? O da təqdim edir, deyir ki, o qardaşım oğludur, bu filan kəsdir, filan kəsdir. O qarda 3 ildir, deyir, ibadət edir Allaha, deyir. Yəni, onlardan başqa görə heç kim deyir. Bu səhid deyil. Hamısı İbn Teymiyyə Rəhməllah hamısına cavab verir. Ümumiyyətlə, İbn Mutahhar bir dənə bu kifayətdir ki, yəni qayıdıram ona. İbn Mutahhar Əl-Hilli, Əlləmə Hilli deyirlər, Şiə məzhəbinin ən güclü alimlərindəndir. Ən güclü alimlərindəndir, axı. Kifayətdir ki, onun, yəni Şiə məzhəbinin ən güclü aliminin səviyyəsinə bilmək üçün kitabını oxuyasan. Elə ayələri təfsirləyib ki, elə ayəni elə məsələyə dəlil gətirib ki, yəni bilirsən, məntiqlə bu qəbul edilmir. Məsələn, Ər-Rəhman surəsindəki ayəni təfsirləyib ki, Allah subhanahu wa ta'ala iki dəniz yarattı. Maracəl bəhreyn yəltəqiyən bəynəhümə bərzəxüllə yəbqiyən. O iki dəniz bir-birinə qovuşmaz, çünki aralarında bərzəx var. Ha, orada düşür. Və o dənizlərdən inci və mərcən çıxar. Və İbn-i Mutahhar Əl-Hilli bunu gətirib Əhl-Beytin fəsiləti üçün ki, və o iki dəniz, biri Fatımədir, biri Əlidir, çıxan incilə mirvardır, Həsənlə Hüseyindir. Bizə necədək? Onlarda təfsirdə... O birinci bunlar təfsir metodu budur. O birləşməyən dəniz bunlara təfsir metodu budur. Onlar belə baxıblar, təfsir metodudur. Kəlmələrlə oyun oynamaq. İki dəniz uyğun gəlir də Fatimə Əli, İnci Mirvari, Həsən Hüseyn. Təfsir bu deyə başqa bir şey yoxdur. Min də belə misal gətirərəm. Özlə ki, bu ayə Ər-Rəhman surəsindir. Yəni Ər-Rəhman surəsindədir və Furqan surəsində də var. Hər iki surədə Məkkə surəsidir. Nə Əli Fatimə ilə evlənmişdi, nə də Həsən Hüseyn yox idi. Bu ayə nazil olanda. Və Furqan surəsində İbn Teymiyyə Rəhməhullah deyir ki, Furqan surəsində Allah Subhanahu taala deyir ki, o dənizlərdən birinin suyu şordur. İbn Teymiyyə Rəhməhullah da deyir ki, sual verirəm sənə, suyu şor olan kimdir? Fatimədir yoxsa Əli? Sən sərfləməyə əvəzinə tənlədir. O Ər-Rəhmanı götürüb, Furqandakını unudu, baxı, bilmir bu orada da, o təfsir əlim gəlib çatmıyor. Və səhər və ilə axıraxı, ailər çoxdur belə. Məsələn, Təbbət yədə Əbi Ləhəbin Vətəv. Əbu Ləhəbin iki əli qurusun. İki əli, Abbaqır və Ömər. İki də axı, Abbaqır və Ömər, şeyxi. Uğun gəlir rəqəm, getdi. Məsələn, Quranda ayə var ki, Zəqqum ağacı, ağac şəcəra. Ərəblərdə də nəsil, şəcərə gedir axı, nəsil, nəsil ağacı. Deyiblər ki, şəcərə, zəqqum ağacı, yəni bəni Umeyyə. Nə əlaqəsi var onun buğuna? Başa düşdün, ləfsləri götürüblər, Quran ləfslərini oyun oynayıblar. Təfsirlər doludur belə şeylərdə. Doludur. Aşə barəsində nəsə yazmış. Çoxdur, ümumiyyətlə çoxdur. Ağınla düz gəlmir. Məsələn, deyir ki, o dənizlər tam divar birləşmir. O boyda kişiydi. Əvvəla bu... Bunlar birləşiblər artıq. Əxey, əxey, onun sən... Quranda ayə var, Quranda ayə var. And olsun, Nəcm surəsi, Allah subhanət hala axan ulduza and içir. Axan ulduza and içir. Gördün, təfsir kitablarını açın, bu ayə necə nasil oldu? Bilirsiniz necə nasil oldu bu ayə? Allah subhanət hala axan ulduza and içir. Onların üçün. Hə, onları təfsirləndirəm. Bu ayə necə nasil oldu? Əslində ya ondan təfsirləndirəm də. Yəni Quran ləfslərini oyun oynayır. O belə bir sənəsədir. Əsl bir ki and olsun axan olsa bir dəqiqə şən hədis uydurmaq lazımdır o axan ulduz barədə. Deyib ki hədis yadımda deyil.
deyəsən Qadırxumda olan hadisədir. Güya elan edib əlini xəlifə xəlifə elan edib. Orada da olanlardan biri iman etməyib. Birdən göydən ulduz gəlib düşüb nə bilim üstünə. Belə-belə şeylər. Və sonra da ayə nazil olub ki, and olsun axan olsun. Bir də o an isməyə bağlı. Heç əlaqəsi yoxdur ya. An isməyə bağlıdır. Məsələn, mən bu misal kimi sən belə təfsirlər doğurdu. Onlardan çox danışanda adam belə. Yox, an isməyə bağlıdır. Mən bir dəyən yazmışam. Mən dəyən gətirəndə ki, məsələn, Allah Subhanahu Allahdan qeyrisini and isməyə şirkdir də. Bir iki dəlillə bilirəm olmaz da bəs təzim ki, onu da qiyas edirəm təzimə. Bir bəs Allah Subhanahu Taala özü yaratdıqlarını and içəndə. Deyirəm bu Allaha xas olan xalis bir şeydir də. Bunu Allahdan qeyrisini yaratmaq olmaz axı. Deyir, yox. Deyirəm, yaxşı, an təzimdir, təzim deyil. Deyirəm, təzim. Axı, sən Allahdan qeyrisin təzim edə bilmərsən, axı, təzim də o. Uzaqda o, bilmərsən. Deyir, yox, Allah subhanət elə özə anlaşır. Hatta, quran məsələ, dəlil var, yəni, sən dələ necə? Ehtiyac yoxdur. Birincisi, məsələn, sən həm də cavab vermişsən, yəni, elə cavab da odur. Çünki məxluq Allahdan qeyrisini and içə bilməz. Bu hədis öz kitablarında da var. Hədis öz kitablarında da var ki, mən hələ fəli qeyrillə, fəqat əşrəm. Allahdan qeyrisini and içən şirkətdir. Öz kitablarında da var bu hədis. Təbii ki, qəbul etməyəcək öz kitablarında olan hədisi. Niyə? Çünki şiənin əqidəsinə müxalifdir. Yox, əqidəsinə müxalifdir. Çünki öz kitablarında gələn bu hədislər var. Ha? Elə hədislər var ki, o da çoxdur. Öz hədis alimləri deyib ki, hədis səhihdir. Fəqat bugünkülər qəbul eləmir əqidələrinin müxalif olduğunu. Belə şeylər var. Qaldı ki, təbii ki, Allahdan qeyrisini and içmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, and içirsənsə Allaha ey, and içsə ya da sus. Və başqa hədisdə, mən hələfə li qeyrillə fəqat əşrak. Kim Allahdan qeyrisini and içdi, şirk etdi. Çünki sən Allahdan qeyrisini and içə bilməzsən, dua haqqı, qəsəd haqqı, şunal haqqı. Olmaz belə şeylər. 90, 90 amma hətta iblis, hətta iblis and içəndə and içir ki, təbii izzətik. Sənin izzətli and olsun. Hətta iblis Allaha and içir. Ona görə məsələn, Quranda təzimlə əlaqəli heç vaxt sən məsələn fa'budu rabb hadal beyt. Bu evin Rəbbinə ibadət fikirlər demir ha. Bu evə ibadət eləyir. Bu evin Rəbbinə ibadət eləyir. Aydındır? Yəni demək istədiyim amma Allah Subhanahu istədiyini and içir. Əsrə və Allah Subhanahu etdiyindən soruşulmaz. Etdiklərindən soruşulacaqsınız. Allah Subhanahu xaliqdir. Və məxluqatından istədiyini and içir. Kimsə Allah subhanətələyə fəd qoyar ki, sən niyə bunu and içsin? Hə, niyə qorə and içir? O məxluqatını əzəmətləndirmək üçün. Amma məxluqatını qadağan deyib ki, özündən qeyrisini and içməyir. Bu hədis öz kitablarında da var. Fəqət qəbul eləmir məsələlərinə müxalif olduğuna görə. Baxma ki, hədis alimləri o hədisi səhiyyidirsə də.